Azərbaycanın bəzi əraziləri üzrə pensiyaların veriləcəyi vaxt açıqlanıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondundan Doğru Xəbər Azərbaycan kanalına bildirilib ki, Bakı, Sumqayıt, eləcə də Abşeron rayonu üzrə pensiyaların avqust ayının 8-də ödənilməsi nəzərdə tutulub. Məlumatda o da qeyd olunub ki, eyni zamanda güzəşli şərtlərlə pensiya hüququna malik olan şəxslərin pensiyaları da bu ay qrafik üzrə hissə-hissə ödənilərək yekunlaşdırılacaq. Pensiyacılar öz pensiyalarını onlara təqdim edilən kartlar vasitəsilə ərazi üzrə müvafiq bankomatlardan çıxara bilərlər deyə məlumatda bildirilib.